Aksu Kürdəmir İmişli yolunun 44-cü kilometrliyində rayonun Sorsor kəndindən keçən hissəsində Asif Gəniyevin idarə etdiyi Vaz 2106 markalı avtomaşınla eyni istiqamətdə hərəkətdə olan Xəqani Adıgözəlovun idarə etdiyi Vaz 2107 markalı avtomaşın toqquşub. Nəticədə Vaz 2107-nin sürücüsü Xəqani Adıgözəlov və onun sərnişinləri Səfurə Əmirova, Gülyanaq Səlimova müxtəlif dərəcəli bədən xəsarətləri ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Hadisənin səbəbləri araşdırılır.